Paytaxt məktəblərində birinci sinfə elektron qeydiyyat prosesinə hazırlıq çərçivəsində mikroərazilər üzrə ünvanların dəqiqləşdirilməsi ilə bağlı vətəndaş müraciətlərinin cavablandırılması tarixi dəyişdirilib. Bu barədə Məktəbəqədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinə məlumat verilib. Bununla bağlı valideynlərə 15 yanvar tarixindən 15 fevral tarixinə qədər müddət verilmişdi. Hazırda həmin müddət 1 marta qədər uzadılmışdı. Bu prosesin əsas məqsədi süni şagird sıxlığının qarşısının alınması, şəffaflığın, ədalət prinsipinin təmin olunması ilə bağlıdır. Valideynlər Bakı Şəhər Təhsil İdarəsinin web səhifəsinə daxil olaraq burada olan dislokasiya bölməsindən özlərinin yaşadıqları ərazinin həmin dislokasiyada olub-olmaması, onlar üçün müəyyən olmuş məktəbin ərazisi ilə bağlı tanış ola bilərlər. Əgər həmin dislokasiyada xidməti ərazilərlə bağlı hər hansı bir uyğunsuzluq varsa və öz ərazilərini həmin dislokasiyada tapa bilmirlərsə, buna bağlı 5-6-7 sayılı asan xidmət mərkəzlərində olan təhsil bölməsinə müraciət edə bilərlər. Bugünə qədər məsələ ilə bağlı 624 müraciət cavablandırılmışdı və həmin müraciətlərə uyğun müvafiq düzəlişlər edilmişdir. Qeyd edək ki, mikroərazilər müvafiq icra hakimiyyəti orqanlarının təqdim etdikləri diskalasiyaya uyğun olaraq müəyyənləşdirilib.